Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomuzda evde özünüzün de asanlıkla hazırlayabileceğiniz muncuq kabının necə hazırlanmasını göstereceğim. Gördüğünüz kimi sirkelendikdə, qutu tərpənəndə muncuqlar ve biserler bir-birinə karışmır. Qutu üçün mən belə şirniyyat qabları olur satışda. Yəni hazır formada alada bilərsiniz və yaxud da şirniyyatı aldıqda qabını saxlaya bilərsiniz. Məndə əlavə olaraq öncədən alınmış bir neçə biser qutusu var. Satışda hazır formada əldə eləyə bilərsiniz. Amma bəzən muncuq dükanlarında belə qutulara rast gəlmək olmur. Ona görə bu dəfəki videomda belə biser qabı hazırladım ki, siz də yararlana biləsiniz. Belə hədiyəlik qutular olur şəffaf plastikdən. Yəni şəffaf şüşə də deyirlər, plastik şüşə də deyirlər. Ara hissələri, yəni biser qabının ara bölmələrini mən bu şəffaf plastikdən hazırlayacağım. Əvvəlcə ölçünü götürürəm, hündürlüyünü ölçsün. Onu da deyim ki, təkcə hədiyə qutuları deyil, bəzən yataq dəstlərinin üst hissəsinə də və yaxud da köynəklərin pakovkalanmasında da belə şəffaf plastikdən istifadə olunur. Həmin hissələr çıxdıqdan sonra mən atmıram. Belə şəffaf aralıqlarda, bəzən qutu hazırlamaqında və yaxud da hədiyəli dekorlarda istifadə edirəm. Yəni çox lazım olur. Ona görə belə plastikləri atmayın. Çox məqsədli istifadə eləyə bilərsiniz daha sonra. Uzunluğunu ölçəndən sonra digər ara hissələrin də ölçüsünü alıb plastikimi kəsdim. Əlinizi saxlayın, tam quruyandan sonra aralıqları kəsirik ki, digər bölmələri də yapışdıra bilək. Bu formada kəsirik, yəni tam sona qədər kəsmədim. Orta ara kəsmələri yapışdıranda isə təxmini yerin dəqiqləşdiririk. Daha sonra ora düşəcək hissəni kəsirəm. Yəni tam bir-birinin üzərinə oturması üçün. Bu formada kəsdim. Yapışdırandan sonra ara kəsmələrin yaxşıca kleyləyirəm ki, muncuqlar digər bölmələrə keçməsin, qarışmasın. Ona görə hər ehtimala qarşı silikon kleyi çox vurun, yəni tam bölmələri qapasın. Muncuq qabımız artıq tam hazırdır. Kley quruyandan sonra biserləri və muncuqları bölmələrə yerləşdirə bilərik. Videomuzu izlediğiniz için her birinize teşekkürler. Ümid edirəm sizlerin de işine yarayacağı bir video oldu. Benim demek olar ki biser qablarımda hamısını doldurmuşam. Belə bir qutuya yeniden ihtiyacım var idi. Sağ olun. Növbəti videolarda görüşənə dək. Kanalımıza abone olmağı ve videolarımıza rəy bildirməyi unutmayın.